Salam hər birinizə xoş gəltdik dəyərliz izləyicilərim. Bu gün mən sizlər üçün bir stəkan mürəbbə süyündən inanılmaz ləzzətli, dadlı, yup yumuşaq, çox gözəl bir tort hazırlayacağam. Videoma keçməmişdən öncə videonu bəyənib rəy yazmağı unutmayın. Tortumuzun xəmirini hazırlamaq üçün 200 ml stəkan ölçüsü ilə bir stəkan istənilən mürəbbənin suyunu götürürük. Mən qara qələs mürəbbəsinin suyu ilə istifadə etdim və qazanın içərisinə əlavə edirik mürəbbə şirəsini. Qazın çox az odunda, qoyruq qazın üzərinə və qaynamağa düşənə kimi bunu qarışdırırıq. mürəbbənin suyu qaynamağa başlayanda içərisinə 1 çay qaşığı çay soda əlavə edirik və qarışdırırıq. Çay sodasını əlavə etdikdə də gördünüz kimi köpüklənir, şişir, qalxır və saata baxırıq. Tam 2 dəqiqə müddətində bunu qazın çox az odunda qarışdırıb qazın altını söndürürük. Çox saxlasaz qazın üzərində yanıq dadı gələ bilər. Mütləq buna diqqət eləyin. 2 dəqiqədən artıq saxlamaq məsləhət deyil. İlk öncə sodanı əlavə etdikdə gördünüz ki, mənim mürəbbəm biraz başqa rəng aldı, daha sonra isə eylən karamel rənginə dönüştü. Baxın, burada yenə də qazın ə, xodunu sizlərə göstərəm ki, çox az xodda bunu beləcə qazın üzərində qarışdırmaq lazımdır. 2 dəqiqədən sonra artıq mən qazın altını söndürürəm və içərisinə 100 qram kərə yağı əlavə edirəm. E, kərə yağı da şiirənin öz istiliyində içərisində əriyir. Eləcə qarışdıraraq kələ yağında içərisində əridirəm və tez soyuması üçün digər bir qabın içərinə əlavə edirəm. Həm rəngi eynilə karamel rəngində olur, həm də ki dadına baxsanız özünüz də görəcəksiniz ki, eynilə karamel e, dadında bir e, kütləmiz alınır. Və bunu qoyuram qalsın, soyusun, digər bir qabın içərinə. Ev temperaturunda olan 4 ədəd yumurta əlavə edirəm. Üzərinə yarım stəkan şəkər tozu tökürəm və bunları mikserlə kütləmiz bir neçə dəfəyə kimi artana qədər, ağ appaq ağarana qədər qarışdırıram. Dəqiq endisək, təxminən 1-6 dəqiqə müddətində bunu beləcə qarışdırmaq lazımdır. Artıq gördünüz kimi ağ appaq ağarıb və kütləmiz də artıb. Mürəbbəş şirəmizdə artıq ilıq hala gəlib, düzdür, tam soyumayıb, tam soyumasa da artıq ilıq halda buna əlavə etmək olar, amma qaynar halda qətiyyən əlavə etmək olmaz. Ilıq hala gələn bu mürəbbəş şirəsini də əlavə edirik kütlənin kərsinə və mikserlə qarışdırmağa davam edirik. Və birlikdə bunları beləcə qarışdırırıq. Gördünüz kimi çox gözəl, eyni zamanda karamel rəngində bir Ə, xəmirimiz alınır və içərinə 200 millil stəkan ölçüsü ilə ilk öncə bir stəkan un əlavə edirik. Ən sonda və mikserin çubuğu ilə mən bunu qarışdırıram bir tərəf istiqamətində. Xəmirimiz çox gözəl havalı bir xəmir olur. Digər stəkanını isə yarım əlavə edirəm. Demək ki, bu ə, xəmir üçün mən stəkan yarım undan istifadə etdim. Və bir stəkan yarım unu da beləcə içərinə əlavə edirik, qarışdırırıq. Və xəmrimiz hazırdır. Xəmrimizin rəngi eynən karamel rəngində, qatılığı isə keks xəmiri kimi sıyığı, bir qədər də axıntılı bir xəmrimiz oldu. Mən xəmrimi soba listimdə bişirəcəm. Yapışmaması üçün listimin içərinə yağlı kağız sərirəm və yağlı kağızın da sürüşməməsi üçün kənar hissələrinə də bir qədər yağ vurmuşam və iri çömçə ilə 2 çömçə dolu xəmrimizdən əlavə edirəm listimizin içərisinə və hər tərəfində eyni bərabərdə olmaqla yayıram. Bunu istəsəniz 28 santimetr olan açılıb bağlanan biskvit tavalarında da bişirə bilərsiniz. O cür bişirsəniz onda 6 ədəd e, demək ki, korş hazırlaya bilərsiniz. Mən belə iri ölçüdə bişirib və sonda isə bunları ortadan iki yerə böləcəm. Öncedən isidilmiş 180 dərəcəlik sobamızda bir 6 dəqiqə müddətində bişirib götürürük. Hər biri çox tez bişir, hazır olur və birini sobaya qoyan kimi mən ikinci listimi də tez bunda hazırladım ki, çünki tez bir zamanda bişib hazır olur. Beləcə mən bu xəmrimi 3 dəfəyə soba listimin içərisində bişirirəm. Və beləcə kojlarımın üçü də bişib hazır oldu. Gördünüz ki, çox tez bişib hazır olur. Hazırlanması da çox asandır. Və bunlar bişdikdən sonra mən ist isti-isti çıxarmıram yağlı kağızdan. Qoydum qalsınlar, tam soyusunlar. Tam soyuduqdan sonra isə artıq üzu aşağı çevirərək çox rahatlıqla bunları yağlı kağızdan çıxardırıq. Yuxarlarımız çox gözəl, elastik, yup yumşaq alınıblar. Rəngi də gördünüz kimi eynən karamel rəngidir. Və bunların hamısını beləcə yağlı kağızdan çıxartdıqdan sonra üst üstə yığırıq və kənar hissələrindən qıraqlarını kəsirik ki, həm tortumuz səliqəli alınsın, həm də ki, kənar hissələrindən çıxan qırıntılar da ya əlinizlə ovaraq və ya rondodan keçirdərək tortun kənarları və üzəri üçün ovuntu hazırlayırıq. Əgər tortunuzu iri bir ölçüdə hazırlamaq istəsəniz, ə ya ni ölçüsünün eynilə bu ölçüdə olmağını istəsəniz, onda siz ə, demək ki, reseptdəki ərzaqların miqdarını 2 dəfəyə, 3 dəfəyə artıraraq iri bir ölçüdə də tort hazırlaya bilərsiniz. 6 dənə yuxudan ibarət və ya 9 dənə yuxudan ibarət olaraq tort hazırlaya bilərsiniz. Onda ərzaqları 2 dəfə və ya 3 dəfə artırmalı olacaqsınız. Mən bunları beləcə üst üstə qoyaraq kənar hissələrini kəsdim, ovuntu üçün və ortadan da 2 yerə bölərək yuxuları üst üstə qoydum. Məndə beləcə 6 dənə yuxu alındı. Çox elastik, yup yumşaq, çox gözəl yuxularım alındı. İndi isə keçirəm tortumuz üçün krem hazırlamağa ilkönce bişmiş qayım hazırlıram. Bunun üçün 200 ml stəkan ölçüsü ilə 2 stəkan süd götürürük. Üzərinə 2 xorlay qaşığı yarım qida nişastası əlavə edirik. Demək stəkandan bir barmaq aşağı şəkər tozu əlavə edib bunları yaxşı-yaxşı qarışdırırıq ki, nişasta südün içərisində tam həll olsun. Daha sonra isə qoyruq qazın üzərinə, qazın orta oxundan tam qatlaşana kimi ə elimizi dayandırmadan bunu qarışdırırıq. Əlimizi dayandırsaq, içərisindəki nişastalar düyünlənə bilər. Mütləq buna diqqət eləyin. Artıq baxın beləcə ə, qaynamağa düşdüydə, qatlaşdıqda götürüb digər bir qabın içərisinə qoyub üzərinə örtürük. Salafandakı üstü qaysaq bağlanmasın, qoyruq qalsın, soyusun. Və bu arada digər krem hazırlayırıq. 1 stəkan, yəni 200 ml soyuq süd götürürük soyuducudan. İçərinə 1 paket ə, krem şanti əlavə edirik və bunlardır mikserlə qarışdırırıq. Baxın, beləcə qatlaşır, gözəl bir kremimiz alınır. Və mənim əlavə olaraq soyuducumda yarım stəkan da qaymağım var idi, tort üçün lazım olan qaymaqlardan, soyuq qaymaq da. Bunu da mikserlə ayrıca bir qabın içərisində qarışdırıram. Bu da qatlaşır, bunu da kremin içərinə əlavə edəcəm. Amma qaymaq yoxdursa, yəni əlavə etməyə bilərsiniz. Mənim əlimin altında var idi deyə onu da əlavə etdim, yəni israf etmədim. Baxın, bu gördüyünüz ilk öncə hazırladığım bişmiş kremimdir. Artıq soyub və bişmiş kremi bir qədər mikserlə qarışdırıram ki, biraz açılsın, biraz yumşalsın. Bişmiş kremimiz bir qədər yumşaldıqdan sonra içərisinə bir paket şəkərlili vanil və ev temperaturunda yumşalmış 70 qram da kərə yağı əlavə edirəm və bunlarla mikserlə qarışdırıram. Bişmiş kremimiz artıq hazır olduqdan sonra içərisinə çaldığım qaymağı da əlavə edirəm. Və qaymaq olmasa da olar, bir daha qeyd edirəm, çünki mənim soyuducumda artıq yarım stəkan qaymaq var idi deyə mən israf etmədən onu da əlavə etdim. Daha sonra isə krem şantini əlavə edirik. Bunu 2-3 dəfəyə əlavə edirəm bişmiş kremin içərisinə və yenə də mikserlə qarışdırıram. Sonda isə çox ləzzətli, çox dadlı bir kremimiz alınır. Bu kremlə mütləq hazırlayın tortunuzu çox ləzzətli olacaq. Yox, əgər krem şanti sevmirsinizsə, onda bişmiş kremi hazırlayın. Kənarda e, 300-350 qram yağı e, mikserlə çalaraq içərisinə bir banka qatılaşdırılmış süd əlavə edib e, digər kremi hazırlayın və bişmiş kremlə həmin kremi də birlikdə qarışdırıb belə də e, tortunuzu kremləyə bilərsiniz. Və artıq keçirik tortumuzu yığmağa. Podnisin alt hissəsindən bir qədər kremlən mən çəkdim ki, yuxa sürüşməsin və altı ədəd yuxamızı beləcə bir-bir üst-üstə qoyaraq başlayırıq tortumuzu kremləməyə. Yuxuları üst-üstə qoyaraq bir qədər əlimizlə üzərindən basırıq. Daha sonra isə bolca krem əlavə edərək hər tərəfini kremləyirik. Zövqə görə istəsəniz, e, kremledikdən sonra üzərinə doğranmış quz ləpəsi də səpə bilərsiniz. Sizləri inandırım ki, bu reseptlə hazırlanan tort möhtəşəm alınır. Həqiqətən də çox ləzzətli, yupp yumuşaq, ağızda əriyən çox gözəl bir tort alınır. E, bunu hazırlayarkən iri bir formada da hazırlaya bilərsiniz. Yəni e, qeyd etdiyim kimi, reseptdəki ərzaqların miqdarını 2 dəfəyə, 3 dəfəyə artıraraq iri bir tort da hazırlaya bilərsiniz. Mütləq hazırlayın, yəni çox bəyənəcəyiniz bir resept olacaq. Hazlanması da çox asandır. Gördünüz kimi çox çətin deyil, çox asan başa gəlir. Yuxarı yaymadan çox rahatlıqla hazırlaya bilərsiniz. Hər tərəfini kremlədim, kənar sələrini də kremlədikdən sonra mən ovuntuları əlimlə ovdum və üzərinə kənar sələrində ovuntu ilə bəzədim belə sadəcə. Və tortumuzu hazır etdikdən sonra ən azı bir 3 saat saxlayın. 3 saatdan sonra artıq kəsib noş edə bilərsiniz. Çox zərif, ağızda əriyən möhtəşəm bir tort alınır. Mən onu axşam bişirdiyim üçün artıq gecə idi. Ona görə qoydum soyuducuya, soyuducumda saxladım və səhər isə artıq kəsib bunu yumşaqlığını da sizlərə göstərəcəm. Çox bəyənəcəyiniz mükəmməl bir tortdur. Artıq tortumuz bir gün qaldı soyuducuda, axşamdan saxladım və indisə kəsirəm, iç görünüşünü, yumşaqlığını da sizlərə göstərim. İnanılmaz dərəcədə möhtəşəm bir tortdur, yup yumuşaq, ağızda əriyir, hər kəs tərəfindən də çox bəyənildi. Siz bu tortu demək əli mürəbbəsinin suyu ilə, şaftalı mürəbbəsinin suyu ilə, əlinizin altında olan istənilən mürəbbənin şirəsi ilə hazırlaya bilərsiniz. Baxın, bu da tortumuzun iç görünüşü, gördünüz kimi necə gözəl alınıb dadına da söz ola bilməz. E, Möhtəşəm bir tortdur. Həqiqətən də çox gözəl bir tortdur. Mütləq sizlər də hazırlayın. Amma hazırlayıb dadına baxdıqdan sonra mütləq rəy bölümündə fikirlərinizi gözləyəcəm. Yazın nəticəni mənimlə də, izləyicilərimizlə də bölüşün. Ona görə mürəbbəşirəsini qətiyən israf etməyin. Sadəcəniz də əgər artıq qalan mürəbbəşirəniz varsa, həmin mürəbbəşirəsini bu cür dəyərləndirərək çox gözəl e, tort hazırlaya bilərsiniz. Baxın, bu da iç görünüşü. Gördünüz kimi, tortumuz necə yup yumuşaq, alınıb çox ləzzətli bir tortdur. Bu gün də sizlərə bir gözəl video təqdim etmiş oldum, dəyərli izləyicilərim. Göz haqqınızı halal edin. E, videolarımı izləyib bəyənən və mənə hər zaman dəstək olan daimi izləyicilərim var ki, həmin izləyicilərimə burdan öz təşəkkürümü bildirirəm. Allah hər birinizdən razı olsun. Videolarımın daha çox izləyici e, qarşısına çıxması üçün, kanalımın böyüməsində mənə dəstək olmaq üçün e, videolarımı bəyənməyiniz və fikirlərinizi yazmağınız e, mənə ən böyük dəstəyinizdir. Bu günü də bu qədər səhlolun Sağ sağlamlıqla qalın yeni videolarda görüşmək ümidi ilə Allah hamanət olsun